Ötən gecə Bakının Nəsimi rayonunda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Hüseynbala Əliyev küçəsi 5 ünvanında qeydə alınıb. Güşbər Feyziyeva metronun Memaracəmi stansiyasının yaxınlığında keçmiş həyat yoldaşı Ceyhunla mübahisə edib. Mübahisə zamanı Ceyhun Güşbərə məxsus Hyundai markalı avtomobilə əyləşərək onu qaçırmaq istəyib. Ceyhunun idarə etməsindən çıxan avtomobil yaxınlıqdakı zirzəmidə yerləşən mobil aksesuarlar dükanına düşüb. Hadisəni törədən şəxs ərazidən qaçaraq uzaqlaşıb, qadın polisə müraciət edib. Əraziyə yanacaq dağıldığına görə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları, o cümlədən polislər cəlb edilib. Zərər çəkən dükan sahibi mağazaya təxminən 10.000 manat ziyan dəydiyini bildirib. 5 adım